qalib nəfəsi var. Qan qarışmış o palçıqda, sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş gəzin, o dağlarda, o daşlarda, qara şallı bir qananın, dağlar boyda yarası var. Asta deyin, asta gülün, yavaş salın siqnalları, bir ananın, bir atanın, bala deyən naləsi var. Qəhrəman igidlər silahın aldı, nərəsi düşmənin bağrını yardı. 44 gün sürdü, tarixi yazdı, tarixi yazanlar oldular şəhid. Gör neçə analar hər gün ağladı, başına qapqara örpək bağladı, şəhid oğluna yasta saxladı. Heç sizi unudar analar şəhid, haqqı hesab günüdür dedi igidlər, cənnət Qarabağda bizim şəhidlər. Silaha sarılıb vətən dedilər, vətənin uğrunda oldular şəhid. Qələbə gününü daddıran bizə, bu millət bir ömür borcludur sizə. Müjdə ver Polada, həm mübarizə, igidlər torpağı aldılar şəhid. Tarixi yaşadıb diləyimizdə, bir yumruğa döndük o gecə bizdə. Yıxıb kölgəliyi ürəyimizdə, cəsarət mülkünü tikdi şəhidlər. Onlar susturan haqqı dindirər, qaraca torpağı qiymətləndirər. Donan vicdanları qeyrətləndirir, axı el qeyrəti çəkdi şəhidlər. Bilirik bu bala nə ilkin nə son, ölürkən uğrunda bu ana yurdun. Quzu cildindəki o qoca qurdun, doğru düz şəklini çəkdi şəhidlər. İnsan insan olur öz ürəyilə, millət millət olur xeyli şəriklə. Torpağın bağrına cəsarəti ilə azadlıq toxumu əhdi şəhidlər. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Allah tüm şəhidlər.